Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan 7 fevraldan sonra bu formata keçir. Sərhədlər bu xəritə ilə həll olunacaq. Qarabağda daha bir silah sursatan barışkarlandı. Yanvarın pensiya artımları nə vaxt ödəniləcək? Bəzi universitetlər Bakıdan kənara köçürülə bilər. Fevralın 7-sində baş tutacaq prezident seçkilərindən sonra Azərbaycan tamamilə yeni bir fəlsəfə, məntiq, milli ideya ətrafında birləşərək dünyaya fərqli bir ölkə təqdim edəcək. Artıq qarşıya qoyulan bütün məsələlərə nail olunub. Torpaqların işğaldan azad edilməsi, suverenliyin bərpası Azərbaycanın dünya ölkələri içərisində özünə məxsus yer tutmasını şərtləndirən amillərdəndir. Bunu Azərbaycanın Aşpadakı nümayəndə heyətinin rəhbəri Səməd Seydov deyib. Artıq ölkə olaraq qarşıya qoyulan bir plan, proqram yerinə yetirilib. Ona görə də növbəti bir proqramı icra etmək istiqamətində adımlar atılmağa başlanılıb. Bunlardan da biri və ən məntiqlisi növbədən kənar prezident seçkiləridir. Ancaq Ermənistan 30 il ərzində Azərbaycan torpaqlarını işğalda saxladıqda, 2-ci Qarabağ müharibəsində uduzub kapitulyasiya aktına imza atdıqda, yenidən ölkəmizə qarşı təzyiqləri artıranda, separatçılara təbrik ünvanladıqda, ordusunu buradan çıxarmadıqda və nəhayət 2-ci dəfə Qarabağdan qaçanda məlum oldu ki, bu ölkənin gələcəyə dair heç bir planı, məntiqi yoxdur, deyə o qeyd edib. Millət vəkilinə görə Ermənistanın yeganə planı aranı qarışdırmaq, vəziyyətdən çıxmaq, kiminsə hesabına vəsait əldə etmək, hardansa qaçmaq, kiməsə söykənmək, bununla prosesdən çıxmaq niyyətidir. Stat. Əslində isə bu plansızlıq, ümitsizlik, strateji baxışın olmamasıdır. Azərbaycan prezidenti müsahibəsində gələcəkdə görüləcək işlər haqqında söhbət açdığı halda Nikol Paşinyan tamamilə bir-birini inkar edən bəyanatlar verməyə başlayıb. Ermənistanın baş naziri tamamilə məntiqsiz məsələləri gündəmə gətirməklə məşğuldur. Onun bu yanaşmalarını təhlil etmək də çətindir. Paşinyan hansısa təhlükələrdən, 30 kənddən, anklavlardan, şərh edilməsi mümkün olmayan məsələlərdən danışır. Statın sonu. Azərbaycan Ermənistandan tələb edir ki, Naxçıvana və əksinə daşınan sərnişinlər və yüklər yoxlanılmamalıdır. Bunu politoloq Armin Baqdasaryan deyib. Onun sözlərinə görə, Azərbaycan Ermənistanla sərhədlərin delimitasiyası ilə əlaqədar 1920-ci il xəritəsini gündəmə gətirib. Stad. 1991-ci ildə müstəqillik əldə etdikdən sonra Azərbaycan özünü Sovet Azərbaycanının yox, 1920-ci ilin varisi kimi tanıdı. Yəni, Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi. Azərbaycan hesab edir ki, sərhədləri Sovet İttifaqındakından tamamilə fərqli olmalıdır. Baqdasaryan, Zəngəzur və digər ərazilərin 1920-ci il xəritəsində Azərbaycanın tərkibində olduğunu bildirib. Politoloq rəsmi Bakının İravandan ekstrateritorial dəhliz tələb etdiyini də vurğulayıb. Stad. Bəli, ekstrateritorial dəhliz tələb edirlər. Yəni, Ermənistandan tələb edirlər ki, Naxçıvana və əksinə daşınan sərnişinlər və yüklər yoxlanılmamalıdır. Yola hər hansı bir nəzarət olmamalıdır. Anklavlar məsələsində də eyni mexanizmi tələb edirlər. Onları 3 anklavla birləşdirən yollara Ermənistan tərəfindən nəzarət olmasın. Statın sonu. Azərbaycan Silahlı Qüvvələri tərəfindən həyata keçirilən lokal xarakterli antiterror tədbirlərindən sonra Qarabağ İqtisadi rayonunda tərk edilmiş tikililərə baxış zamanı növbəti silah susatan barı aşkar edilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin və qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi məqsədlər üçün istifadə etdiyi mülki təyinatlı infrastrukturdan silah və sursatla dolu yeşiklər, müxtəlif tipli qumbaratanlar üçün mərmilər, piyada və tank əleyhinə minalar və raketlər müsadirə edilib. Mövcud qanunvericiliyə əsasən, pensiyalar hər il yanvar ayında əvvəlki ildə orta aylıq əmək haqqında artım faizinə uyğun olaraq indeksasiya olunaraq artırılır. Hələlik dəqiq artım faizi bəlli olmasa da, artımlar məhz bu aydan hesablanır. Bu barədə deputat Vüqar Bayramov şərh verib. Dövlət Sosial Müdafiə Fondu 10,8% artım proqnozlaşdırır. Dövlət Statistika Komitəsi isə dünən ötən ilin ilk 11 ayında nominal orta aylıq əmək haqqının 11,2% artdığını bəyan edib. Artımlar yanvar ayından hesablandığı üçün artımların nə zaman ödəniləcəyi ilə bağlı suallar ünvanlanmaqdadır, deputat bildirib. Bayramov qeyd edib ki, 2023-cü ildə orta aylıq əmək haqqında artımla bağlı rəsmi statistika fevral ayının ilk 10 günündə bəlli olduğu üçün indeksasiyada məhz o zaman aparılacaq. Stat.
Pensiya artımları yanvarın 1-dən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Deməli, pensiyaçılar artımları gələn aydan itibarən alacaqlar. Amma yanvar ayı üçün hesablanmış artım da fevral ayının pensiya məbləğinə əlavə olunacaq. İndeksləşdirmə, yəni artımlar bütün növ əmək pensiyalarına şamil olunur. Stat. Əmək pensiyaları haqqında qanunun 4-cü maddəsinə əsasən əmək pensiyalarının 3 növü təsbit olunub. Bunlar yaşa görə əmək pensiyası, əlilliyə görə əmək pensiyası və ailə başçısını itirməyə görə əmək pensiyası. Deməli, vətəndaşımız növündən asılı olmayaraq əmək pensiyası alırsa, onun pensiya məbləğinə artım hesablanacaq. Statın sonu. Bakıdan Xırdalana metro xəttinin inşası nəzərdə tutulmur. Teleqraf.com xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri Anar Quliyev Bakı şəhərinin 2040-cı ilədək inkişafına dair baş planının təqdimatı mərasimində bildirib. Metronun Xocəsən stansiyası istifadəyə verilib. Bu stansiya Xırdalan şəhərinə və digər şəhər ətrafı ərazilərə yaxındır. O da nəzərə alınmalıdır ki, Xırdalanda metro stansiyasının inşası üçün uyğun istiqamət yoxdur deyə o qeyd edib. Anar Quliyev bildirib ki, Bakıda fəaliyyət göstərən bəzi universitetlərin kənara köçürüləcəyi istisna deyil. Stat. Bu, Təhsil Nazirliyinin həyata keçirməli olduğu çox ciddi bir islahatdır. İstisna etmirəm ki, bir sıra universitetlər köçürülərək vahid bir kampus çərçivəsində fəaliyyətini davam etdirəcək. Bu, həm təhsilin təşkili baxımından, həm də şəhər daxili infrastrukturun təkmilləşdirilməsi üçün önəmli bir islahat ola bilər. Növbəti illərdə bu məsələ ilə bağlı Təhsil Nazirliyi ilə birgə tədbirlər planı hazırlanaraq icra edilə bilər. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.